Xəbər verdiyimiz kimi, son günlər müğənni, blogger Aynişanla həyat yoldaşı Kənanın boşanması gündəmi zəbt edən xəbərlərdəndir. Aynişanla Kənanın bir-birini Instagram hesablarından izləmədən çıxarması, birlikdə görüntüləndiyi fotoları silməsi, hər kəsdə onların boşanması fikrini formalaşdırdı. Biqaz xəbər verir ki, Aynişan sosial media hesabında ilk dəfə bu məsələyə açıqlama verib. Səhifəm Azərbaycanın ən güclü səhifəsindən biridir. Nə heç bir qalmaqala qarışmamışam. Bugünə kimi nə də heç bir məşhurla sırf reklam olunum deyə dostluq etməmişəm. Yeni layihəm olan mağazamın tanıtımı üçün nə heç kimin reklamına, nə də özümü bu qədər ucuz reklam etməyə ehtiyac duymuram. Dəqiq bilmək istəyirsinizsə, elə o paylaşan səhifələr mənim hesabıma özünə reyting toplamağa çalışır. Bugünə kimi nə mən, nə də həyat yoldaşım heç bir açıqlama verməmişik. Çünki hər bir açıqlama yeni bir mövzudur. Instagram və Facebook hesabından başqa heç bir hesabım yoxdur. O ki, qaldı ki, kimi unfollow etdi, kim kimin şəklini sildi. Məncə bu dünyada baş verən qlobal bir problem deyil. Hər ikimiz ailə tərbiyəsi görmüş mədəni və sivil insanlarıq. Mənə görə narahat olan, yazıb mənə dəstək olan insanlar, siz çox yaxşı insanlarsınız. Sizin dəstəyinizin əvəzi yoxdur. Öpürəm o gözəl qəlbinizdən, deyə bildirib.